Salam əziz dostlar. Bu gün sizə maratonumuzun 8-ci gününü çəkəcəyik. E, karmalardan qurtulma eləyəcək maratonumuza. Bəzən karmalarla yaşamağa davam edirsən. Amma karmaları beynindən çıxardıb atsan, həyatın daha gözəl olacaq. Bəzən neqativ olaylarla örgücəşmisən. Neqativ olayları çıxardıb atsam, həyatın yaxşı olacaq. Bəzən uğura getməyi xoşlayırsan. Həmin uğursuzluğu beynindən çıxardıbsan, əsl uğur uğura, uğura getməkdən üçün daha gözəl olacaq. Bəzən pozitiv enerjini yükləməyə xoşluyursan. Pozitiv enerjini yükləyirsənsə, həyatın daha yaxşı olacaq. Bəzən necə deyim, endişəli həyat yaşırsan. Endişəli həyatı beynindən çıxardıbsan, sənin üçün daha yaxşı olacaq. Bəzən özünün Daha çox eleştirisən, özünü eleştirmə. Həyatda nə olursa, gərəkliyi olduğu üçün olur. Eleştirməni çıxart, at və özünü sev. Və özübə toplumsal baxma. Toplumsalla yaşama. Məsələn, "Bu işi görərəm, bu nə deyər, o nə deyər, çöldəkilər nə deyər?" E, toplumsal yaşama. Bəzən elə adamlar olur ki, gedir, etməli və əitmal bitirəndən sonra ona on, onlara deyirəm ki, siz necə deyim, belə işlənmə məşğul olunuz deyirəm. O insanlar toplumsal yanaşlar. O həmincə deyən fikirlər deyir sizə həmin insanlar. Həmin insanların fikirlərinə üstünlük verməyin. Cürsən birinin fikrinə üstünlük versəniz toplumsal yaşayırsan. Toplumsal birinci beynindən çıxat at ə öz içinin səsinə kökлән və öz içinin səslə içi hər şey edirsən. Və beynindən toplumsal neqativi çıxarda, toplumsal neqativi çıxardıb atsan, əsl xoşbəxt olaşsan və o xoşbəxtliyi sən görəcəsən və xoşbəxtliyi görməyə davam edəcəksən. Xoşbəxtliyi gördükdən sonra uğura gedəcəsən və o uğuru sən özün sərk edəcəksən. O zaman beynindən karmaları, neqativ karmaları çıxart at və pozitiv enerjini beynəvə üçdə uğur va çat. Eee mənə kömək edən bu işdə mənə kömək edən e, Lamia Kərimova yöz təşəkkürümü bildirirəm. Lider Akademiyə komandasına öz təşəkkürümü bildirirəm. Orjin Akademiyə komandasına öz təşəkkürümü bildirirəm. Nüryanə Babakişov və SMTV e, kanalına təşəkkür edirəm. Aşkla qalın, sevgi ilə qalın, tutqu ilə qalın in the negative enerjini çıxardın, atın, pozitiv enerjini yükün, həyatınızın daha yaxşı olsun. Aşkla, sevgi ilə, tutqu ilə qal. Biz Üfüq Psixoloji Evin rəhbərliyiyiz. Siz də bizim üzümüzdə təlimçi kimi çıxış eləmək istəyirsinizsə, 051 777 1937 nömrəsindən əlaqə saxlayın. Siz də bizim üzümüzdən faydalanmaq istəyirsinizsə, 051 777 1937 nömrəsindən əlaqə saxlayın və bizlə əməkdaş olmaq istəyirsənsə 051 777 1937 nömrəsindən əlaqə saxlayın. Təlimlərimizdən daimi faydalanmaq istəyirsənsə 051 777 1937 nömrəsindən əlaqə saxlayın. Və e, Lamya xanımdan seanslar almaq istəyirsənsə 051 777 1937 nömrəsindən əlaqə saxlayın. Və bizlə birlikdə uğura getmək istəyirsənsə, əlaqə etmək istəyirsənsə 051 777 19.07 nömrəsinə əlaqə saxlayın. O zaman aşiq qalın, sevgilidə qalın, tutquıda qalın. Marafonumuzun 8-ci günümdür.